Aksakal değilim, ben de ben oğlana. Niye gülürsen ki? Ne kırağı? Benim gözüm görmür axı, ne de kırağı edeyim? Adam var burada. O tarafa atmayın hocam, o tarafa atın ama. Nasıl problem olur ki? Ne diyorsan, neysen? Hangi taraf? Ağa sen çorsan sen. Ha? Ne? Çorsan sen. Ha ha ha!
Telefonun cibindən çıxarda bilərsiz. Zəhkədir. Dırnağımı laqladı. Dən yesi basında, hə. Harada elmlərin arasında? Ara, əl eləmirsən o. Əl eləyin görürsünüz siz. Haradasam, dən yerbidə cəmaq gözləyir. Haradasam? Hanı, hansı arxa? Ahırın çəkirlər də zımırtaşırlar. Alo, sağ ol, sən nə tərsən? Haradasan, evə yaxdan gözləyirəm. Akadem, hara, nədən, bir cədə qədvə verməyin. Bir dən burdan telefonu çıxardı, ardızda, zəng gəlir, əlim laqladı. Dən yesi basında zəhmət olmaz. Sağ ol, yaxşıyam, harada qaldın? Ah, haradı? Dən, sənə... Nə, əl-əli göm haradasan? Tutun, tutun, düşdü, əlim bax. Zəng gəl, əlim laqlıdır, götürə bilmirəm. Arxaran deyirsən sən. Metronun əks tərəfindəyəm, deyilə? Əks piyan. Ben de gördüm.